Alimlər müəyyən edib ki, şampun və plastik qabların tərkibində olan ekoloji fenollar ürək fəaliyyətinə və onun ritmində pozuntulara səbəb olur. Bu təbii birləşmələr gündəlik həyatda geniş istifadə olunur. Onlar konservantların, kosmetik parabenlərin bir hissəsidir və plastikin istehsalı zamanı istifadə olunur. Tədqiqatın nəticələri göstərib ki, şəxsi qulluq vasitələrində olan müəyyən fenolların təsiri ürək fəaliyyətindəki dəyişikliklərlə əlaqələndirilir. Bu maddələrin təsiri əksər insan onlar üçün zərərli olmasa da, alimlər bu cür dəyişikliklərin xüsusilə aritmiyalı, yəni ürək ritmi pozulan insanlarda mövcud olan ürək problemlərini daha da ağırlaşdıra biləcəyini qeyd edib.